Salam əziz Azərbaycan xalqı, doğma və dözümlü xalq. Əvvəlcə demək istəyirəm ki, yenə də başımız sağ olsun. Məlumdur kimin seçiləcəyi. Şəkildə, videoda gördüyünüz şəklini qeyd eləmişəm. Diktator İlham Əliyev. Prezident Azərbaycan. Sizə bugünkü videomda qısaca olaraq nəyi şərh eləmək istəyirəm? İstəyirəm bugün seçkilər zamanı nələrin baş verdiyini qısaca da olsa söyləyim burdan. Bilənlərə təkrar olsun, bilməyənlərə də məlumat. Yenə də nə görürük? Yenə də bir nəfərin özündən ağır kağızları qutuya atması. Ondan sonra qutuların boş gedib dolu gəlməsi, jurnalistlərin işinə müdaxilə, hətta jurnalistləri, bir neçə jurnalisti hədələmə, döymə, təhqir eləmə, bir nəfərin ayrı-ayrı məntəqələrdə, halbuki bu qanun pozucusudur, qanun pozur bunlar, bir nəfərin bir neçə məntəqədə gedib səs verməsi məlumdur yenə də diktatora. Çünki başqasına versə də elə birinə verər də oturar yerində. Kameraların qabağın kağızla örtüb məlum olan işləri görmə və daha nələr, nələr çoxlarına məlumdur. Onsuz da bilirdim, çoxlar da bilirdi necə olacaq, necə olmayacaq, kim olacaq. Və bu da sizə şəffaf, aydın seçimlər, şəffaf, aydın prezident seçkiləri, əziz xalqım. Mən bu diktatordan, diktator İlham Əliyevdən və onun yanında olan insanlardan bundan əksi heç nə gözləmirdim. Artığın gözləyərəm, amma əksi yox. Yenə də diktator öz fəaliyyətindədir. Yalandan çıxır. Ay raportda qanun pozucuları, ay rüşvət, ay nə bilim nə. Kimlərinsə öz aləmində gözün boyamaq istəyir. Halbuki prezident seçkilərində, seçici məntəqələrində olan qanun pozuntularından güya ki, xəbəri yoxdur. Sözümü çox uzatmaq istəmirəm. Diktator İlham Əliyevlə irəli yox, diktator İlham Əliyevlə həmişə bax, geri gedəcək. Fransadan bütün Azərbaycan xalqına, həqiqəti bilənlərə, həqiqəti danmayanlara salamlar olsun. Allahın salamı olsun.